bugün məktəblərdə son zəng çalınır. Ölkə üzrə minlərlə məzun bugün doğma məktəblə vidalaşır. Artıq sevdikləri sinif yoldaşları, sevimli müəllimləri ilə yolları ayrılır və s. və ilaxır və çox eşitdiyimiz bütün bu cümlələr. Lakin xüsusi vurğulamaq istəyirəm ki, bu il keçirilən son zəng pandemiyadan sonra məhdudiyyətsiz və maskasız keçirilən məhz ilk son zəngdir. Tələblər var, şərtlər bir qədər dəyişilib. Məsələ ilə bağlı istəyirəm ki, Bakı Şəhər üzrə Təhsil İdarəsinin Ümum Təhsil Sektorunun müdürü Fuad Babayev ilə bir qədər söhbət eləyək. Verilişimizin qonağıdır. Fuad bəy, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Bu il bilirik ki, bir qədər son zəngin keçirilmə şərtləri fərqlidir. Bir qədər bu barədə məlumat verərdiniz. Həm də təhlükəsizlik qaydaları barədə də bir çağırış eləməyinizi istəyərdik. Buyurun. İlk növbədə mən sizə öz təşəkkürümü bildirirəm ki, bu əlamətlər gündə bizləri yad eləmişsiniz. Və mən fürsətdən istifadə edib ilk növbədə bu il ümumi təhsil məktəblərini bitirən bütün məzunlarımızı təbrik edirəm. Son zəng günün keçirilməsi ilə bağlı Bakı Şəhər Təhsil İdarəsinin 9 iyun 2022-ci il tarixdə 218 nömrəli vaxt əmri verilmişdi. Bu əmrə uyğun olaraq Bakı Şəhər Təhsil İdarəsinin tabi olan ümumi təhsil məktəblərində son zəng gününün 14 iyun 2022-ci il tarixdə səhər saat 10-dan başlayaraq keçirilməsinə bağlı müvafiq tapşırıq verilmişdir. Əmrə uyğun olaraq ümumi təhsil məktəblərində son zəng həyətyanı sahəsi mövcud olan ümumi təhsil məktəblərində həyətyanı sahədə, əks təqdirdə isə Axsanda və İdman zalında keçirilməsinə bağlı tapşırıq verilmişdir. Son zəngdə məktəb kollektivinin, valideyn komitəsinin və tanınmış ictimai xadimlərin iştirakının təmin edilməsi ilə bağlı müvafiq göstərişlər verilmişdir. Son zəng gününün təhlükəsizlik şəraitinin keçməsi ilə bağlı Bakı Şəhər Təhsil İdarəsi olaraq Bakı Şəhər Baş Polis İdarəsinin müvafiq məktubla müraciət etmiş və polis xidmətinin gücləndirilmiş iş rejimində işləməsini təmin edilməsini xahiş edilmişdir. Son zəng bu gündə demək 14 iyun tarixində 2022-ci il tarixdə yəni bu gün təhsil məktəbləri 59 min şagird bitirəcək ki, bu şagirdlərin 35 min payı bizim ümumi orta təhsil səviyyəsinə, 24 min payı isə 11 sinif tam orta təhsil səviyyəsinə düşür. Nəzərdə çatdırım ki, bu tədris ilində birinci sinifləri 46.470 nəfər birinci sinif şagirdi başa vurur ki, onlar üçün də bugün ən ilk son zəng günü kimi yadda qalan bir gündür. Buyurun. Təşəkkür edirik.